Bismillahirrahmanirrahim. Assalamu alaykum, hurmatli televizor ko'ruvchilar. Istiqlol kunidagi xabarlarimizni ko'rishingizni qizg'in qarshi olamiz. Men Abdulloh Yalqin. Programmamizda vatanimiz Sharq Turkiston va dunyoda bo'lib o'tgan kun tartibidagi xabarlarni huzuringizga sunib turishimiz qanamizda diqqatlar ekranimiz bo'lsin. Hindiston bilan Xitoyning ziddiyati yana keskinlashdi. Hindiston va Xitoy qurolli qismlarining qo'mondonlari oldingi yakshanba yangi bir qitimliq suhbat o'tkazgan bo'lsa-mu, oxiri mag'lubiyat bilan oxirlashgan. Amerika ovozining bu vaqtdagi xabarida bildirilishicha, Hindiston armiyasining bayonotchisi oradan 2 oy o'tgandan keyin Xitoy va Hindiston armiyasining qo'mondonlarining Ladakhda suhbatlashganligini bildirgan. Ammo Hindiston bilan Xitoyning ziddiyati qaytadan keskinlashgan bo'lib, ikki davlat harbiy amaldorlarining yangi bir qitimliq suhbati mag'lubiyat bilan oyoqlashgan. Bildirilishicha, bu yil 2-oy oydan boshlab Hindiston va Xitoy har ikki taraf Bangong, Gogla va Galvan vodiysining shimoli va janubidagi qarshilashish o'rinlaridan askarlarini chekindirgan. Ammo ko'p qatlamli o'rinlashtirishning bir qismi subtida ikki taraf yanila orqa sap qo'shinlarini saqlab qolgan. Bir Hindiston amaldori bu vaqtda Xitoy allaqachon keng ko'lamli harbiy qism o'rinlashtirdi. Shuning bilan birga bu harbiy qism uchun o'xshash miqdorda ul aslaha qurilishi mavjud. Bu masala diqqat qilishga arzidi degan u so'zining oxirida bu Xitoyning u yerda uzun muddat turganligidan derak berdi. Biz bu o'zgarishlarning hammasiga yaqindan diqqat qilyapmiz. Ammo agar Xitoy bu yerda davomli turmoqchi bo'lsa, bizmi shunday qilmaymiz deganlarni bildirgan. Amerika ovozining 11-oktyabrdagi xabarida bildirilishicha, Hindiston davlat mudofaa ministrligi bu vaqtda bayonot e'lon qilib, suhbatdagi to'qinishni Xitoyning bir taraflama holda navbatdagi vaziyatni o'zgartirishga urinish qilmishining keltirib chiqarganligini ta'kidlagan. Bayonotda suhbat jarayonida Hindiston tarafining rayon masalasini hal qilish to'g'risida ijobiy fikrlarni o'tirg'a qo'yganligi, ammo Xitoyning buningga qo'shilmaganligi, yana kelib kelgusiga qarata hech qanday taklif berilmaganligi, shunga ikki taraf suhbatida ilgirlash bo'lmaganligi qayd qilingan. Xitoy armiyasining harbiy urush rayonining bayonotchisi Long Xiaohua 11-oktyabr Hindiston tarafini ayblab, Xitoy taraf chegara vaziyatining yaxshilanishini ilgari surishni chiqish qilib, jiddiy vaziyatni pasaytish uchun samimiyatini to'liq namoyon qildi. Ammo Hindiston amaliy ahvolga uyg'un bo'lmagan tarafda chiqib turganligi sababli qiyinchilik kuchaydi degan. Ma'lum bo'lishicha, Hindiston bilan Xitoyning amaliy kontrol liniyasi deb atalgan chegara rayonida ikkala tarafning 10 minglagan askari bor bo'lib, ular zambarak, tanka va kurashchi aeroplan qatorli urush aslahalari bilan qurollangan. O'tgan yili Xitoy bilan Hindiston askarlari mazkur rayonda to'qinishgan bo'lib, har ikki tarafda ulush yalinish ahvoli ko'rilgan edi. Xitoy yaqinqi mazgillarda g'ulg'ula qo'zg'agan ayiblashlarni nomussizlarcha inkor qildi. Yaqinqi bir necha hafta ichida dunyodagi nufuzli axborot organlari Xitoyning bir qism jinoyatlari haqidagi faktlarni xabar qilgan bo'lib, Xitoy doiralari yangi axborot e'lon qilish yig'inida bu jinoyatlarni butunlay inkor qildi. Tangritog' to'rining xabarida bildirilishicha, 11-oktyabr Beijingda atalmish Uyg'ur avtonom rayonlik hukumatining axborot bayonotchisi Shu Guishang Elijan Anoyat qatorliqlarning riyosatchiligi bilan Sharqiy Turkistonga aloqador 57-chi navbatlik axborot e'lon qilish yig'ini o'tkazgan. Xitoy doiralari axborot e'lon qilish yig'inida yana Qashqar Yetkah jamoasining xotibi Mamad Juma qatorli Xitoyga sodiq xizmat qilayotgan shaxslarni, shundaylar Sharqiy Turkistonning har qaysi joylaridagi bir turkum ommani Xitoyning Sharqiy Turkistonda ijro qilayotgan jinoyatlar haqida yolg'on guvohlik bergizgan. Ular axborot e'lon qilish yig'inida qiliplashgan so'zlarni takrorlab, Xitoyning Sharqiy Turkistonda ijro qilayotgan jazo lagerlariga qamash, majburiy amgakka silish, Uyg'ur farzandlarini oilalaridan ayirib, Xitoylashtirib tarbiyalash, qiz ayollarni dafsani qilish, nufuz cheklash, islom dinini Xitoylashtirish qatorli jinoyatlarni inkor qilgan. Qashqar Hetkah jamoasining xotibi Mamad Juma Xitoyning dinni bostirish jinoyatlarini inkor qilgandan sirt, Hetkah jamining darvozasidagi oyat yozilgan lavhaning ilvitilganligi haqidagi ayiblashlarni inkor qilib, lavhaning uzun yillar mobaynida o'pirib, xatlarning uchib ketganligini, uni yig'ilab asliga keltirgandan keyin masjidning hoyla timiga isib qo'yganligini da'vo qilgan va oldin tayyorlangan lavhani kamerada ko'rsatgan. Oyning oxiri Val ko'chasi gazeti Xitoy doiralarining Sharqiy Turkistondagi 21 Uyg'ur bayning 85 million dollarga yaqin mol-mulkini kim ortiq qilib sotayotganligi haqida tafsili xabar e'lon qilgan edi. Yig'inda Xitoy bu jinoyatni butunlay inkor qilgan bo'lib, ularning hammasining terrorlik, milliy o'chmanlik qatorli jinoyatlari bilan qo'lga ilinganligini va jazo hukm e'lon qilganligini, mol-mulkining Xitoy qonuni bo'yicha musodara qilganligini jar solgan. Xitoy bayonotchilari bularning ichida Dangliq Sodigar Abdujalil Xilil haqida tafsili to'xtalib,
Onun hazır atılmış terrorluk cinayeti bilen teşhirilvatkallıkını, bankinin karısını tölmügelliki üçün kipirlike kuyulgan mal mülükünün mecburi kim artu kılıp setilgallıkını dava kılgan. Xitay bayanatçıları yine aldıngı hepte Xitayının Şerqi Türkistan'daki cinayetlerini paşkılgan sabı Xitay sahşının guvahlıklarını mı pütülle irat kılgan. O bayan kılgan ehvallarının birisinin mi mevcut emezlikini car salgan ve eğer halisanlar o sahçının uçurları bilen teminlanlar. Biz onun salayetine teşhürüp bakaylı. Çünkü bunun burunmu sahçı kıyapetige kirbilip, yalgan guvahlık belgeler çıkan deb numusuzlarca bildirilgan. Xitay boğtumluk akbarat elan kılış yığınıga Allah'a teyala kılgan bulup, yalgan guvahlık belgüzgen halık ammasının sanımı burunkıda köp bulgan. Közetküçüler Xitay'nın yalgan guvahlık belgüzüş, yalgan delil ispat uydurup çıkış katarlık usulları bilen halkara cemiyetinin közünü bu yaşka orun vatkallıkını, Şerqi Türkistan davası üçün herket kılvatkan her kaysi teşkilatlarının şundakla muhaciretki Şerqi Türkistan halkına guvahlık veriş, Xitay'nın teşvikatıdaki sahtipazlikini paşkılış, her kaysi devletlerdeki teşvikatını tıxıma küçeytiş arkalık, halkarada Xitay'nın hakiki ebti beşirisini içip taşlaş kerehlikini bildirişmekte. Xitay muhim orunğa jaylaşqan Taşqorğan aerodromunun qurulışını püttürdi. Yıqında Taşqorğan aerodromunun uçuş rayonunun qurulışı tamamlanğan bulup, yıl axırda qatnaş başlaş planlanğan. Tağırtaq torunun bu vaqtiki xəbirdə bildirilishçe, Taşqorğan aerodromidagi aviasiya binası, aviasiya başqurış binası və yandaş işləp çıxırış qoşumça əsləhlərinin asası gəvdə qurulışı pütüp bolğan bulup, növətdə zinnətləş, üskünələrini quraşdırış, bələşmə sınaq qılış qatarlıqlarını özüçə alğan töylər boyunca təşürüb ötküzülüşünü kütməkdikən. Taşqorğan aerodromi Taşqorğan Tacik Abnom nahiyasının 13 kilometr cənubuda bulup, dəniz yüzüdün igizliki 3252 metr. Qashqar şəhərigə təxminən 300 kilometr kildikən, yer külümü təxminən 14 kvadrat kilometr kildiğən məzkur aerodromda 1 milyard 630 milyon yuan məbləq silangan bulup, atalmış Uyğur Abnom rayonunun 13-ci 5 yıllıq planındaki noxtalıq aerodrom quruluşu türü hesablandıkən. Aerodromdan yıllıq yolucu tuşuş məqtarı 160 min adam qıtım. Yük kirgüzüş çıxırış məqtarı 200 tonlu bulup, yılda 1900 qıtım uçuş konuş ehtiyacını qandıralaydıkən. Məlum bulışçə, sayahatçılar adətdə Qashqar şəhərdən avtobusqa oltırıb 5 saatdə andın yetib bardıqan bulup, aerodrom pütkəndən kən Taşqorğandan Qashqar, Yakan, Ürümçi, Ğulca, Aqsu qatarıq şəhərlərgə hava qatnışı başlandıkən. Күзәткүчләр Хытай режимының якынкы мәзгилләрдә Шәрқи Түркистанның һава, төмөр юл һәм ташул катнашының тез сүрәттә киңәйтүш аркылы Хытай көчмәләренә Шәрқи Түркистанга ялышышкә рәгъбәтләндерүп атканлыгын һәм Шәрқи Түркистанның байлыгына төшүшкә асыллык яратып атканлыгын. Шуның белән бергә Кашкар вилаятындагы Ташқорған нахиясының Таҗикстан, Афганистан һәм Пакистан белән чигралындыганлыгын. Хытайның бер балвак бер юл планы өчен географиялык орны интайн мөһим булган бу җайдагы аэродром курылышын пүткүзүшкә алдырганлыгын билдирүшмәктә. Xitayning Shanxi ülkesinde eğir kelkün apıtı boldı. Aldınqı küllere Xitayning Shanxi ülkesinde qattıq yağmur yağan bulup, 1 milyon 750 mingdan artıq kişi apetning təsirige uçurgan. Sina torunun xəbər qilishçe, Xitayning Shanxi ülkesindeki nurgun jaylarda qattıq yağmur yağan bulup, kelkünge özgergen yağmur sebeplik, Shanxi ülkesindeki 11 şehir ve 76 nahiyedeki 1 milyon 750 mingdan artıq kişi apetge uçurgan. Bunun içide 120 min adam köçürülgen bulup, yine 190 min gektar ziraat veren bulup, 17 mingdan artıq öy örülüp düşken. Shanxi'nin köplügen caylarda oda qattıq yağmur yağan bulup, nurgun rayonlarda yağmur suyunun yığılıp kılış nispeti tarihi rekord yaratgan ve qattıq yağmur sebeplik tağ gümülüp düşken. Yol üzülüp qatnaş toxtagan. Apet rayonuğa yemeklik, kiyim kiçek, yağmurlu qatarlıq yardım buyumlarını toşuş tosalğıga uçurgan. Kenetlerde yağmur suyu kelkün bulup akan bulup, öy örülüp çüş qatarlıq ahvallarını keltürüp çıkargan. Apet eğir bolğallığı sebeplik Xitay memleket boyunca apet rayonuğa yardım kılıç paaliyeti teşkiligen bulup, erkaysi ülkelerge yardım yığış vazifesi çürülgen. Amerika ve Taliban vekilleri Doha'da söhbet ötküzdü. Amerika əməldarı 9-10 oktyabrda Qatar paytaxtı Doha'da Taliban vəkilləri bilən görüşüb, Afganistanın növətdiki vəziyyətini müzakirə qılğanlığını elan qıldı. Türkiyə Avaz Radiosunun bu vaxtdakı xəbərdə etilişçə, Amerika Taşqı İşlər Ministerliyinin bayanatçısı Ned Price yazma bayanat elan qılıb, Amerika əməldarı bilən Taliban vəkillərinin Qatar paytaxtı Doha'da görüşkənlikini ve görüşüşünün samimi yusunda ötküzülgenlikini bildirgen. Bu görüşüş Taliban Afganistan'ı kontrol kılgandan kin,
Amerika əməldarı bilən Talibandan tonji qıtım körüşüşü bulub hesablındı. Körüşüşkə Amerikanın oxşumuğan idarə orqalarının məsulları qatnaşqan. Körüşüşdə Afganistandan kitişini tələb qılğan Amerikalıqlar və başqa dövlət puxrallarının beyxətər halda çiqradan çıxıb kitişigə kapalatlı qılış mühim məsillər qatarada muzakir qılıngan. Bunundan başqa dövlətdə ayarlarının yetərlik dərəcədə hüquqa ege buluşunu öz içi alğan kişilik hüquq və Amerikanın Afganistan xalqıgə bivasitə yardım qılış məsilsini mu muzakir qılğan. Körüşüşlərdə yana Amerika tərəfinin Talibanın vədilərdən bəkirək əməli hərəkətigə qarab iş qıldığanlıqını təkidləyən. Taliban bayanatçısı Zəbihullah Mücahid Twitterdə bayanat elan qılıb, uçuruşuşunun səmimi tərəqqidə ötkənlikini, məsillərini həl qılış üçün yaxşı fürsət bolğanlıqını və zürür deyib qaralğan uçuruşuşlarını davamlaşdırış toğrusuda tələblərinin fikir birliki hasıl qılğanlıqını bildirgən. Bayanatda uçuruşuşdə siyasi məsillərinin təfsili müzakir qılınğanlıqı və Talibanın məsillərini həl qılış üçün 2020 yılı fevralda tərəflər arasında imzalanğan Doha kilişimini kəmkütsüz icra qılışının ən yaxşı yol ikiliki təkidlənganlıqı qeyd qılınğan. Bayanatda yana Amerika vəkillərinin Washington hökumətinin Afganistan xalqına insanpərvərlik yardımlarını yetkizdiganlıqı və başqa insanpərvərlik təşkilatlarına asanlıq yaratıb verdiganlıqını aytdığanlıqı tilə alınğan. Hörmətli televizor görüşlər, şuna qılıb bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətki xəbərimizi görüşkücə əslərini Cənabı Allah tapşırmız. Şuna qılıb proqram axırda ekran arxısındakı barlıq xizmət təşkilatlarına köpdən köp rəhmət edirəm. Assalamu alaykum və rahmatullah. We'll be right back.